gəldiyiniz üçün, dəstək verdiyiniz üçün. Deməli, məhkəmə birinci gün saat 11 üçün təyin olundu. Birinci gün saat 11 üçün təyin olundu. Ümumiyyətlə olaraq deyə bilərik ki, vəkillər bir neçə vəsadət verdilər. Hələ vəsadətin təmin olub olmamağı bilmirik. Birinci gün saat 11-də görsənəcək. Ümumiyyətlə, burada əslində qanun pozuntusu var. Ən böyük brifing verildi. Qanka bir seçəndə qəy gəzər. Deməli, iddianın mahiyyəti ondan ibarətdir ki, mən Azərbaycan səhiyyəsini səhiyyəsinə kölgə salmışam. Azərbaycan səhiyyəsi yüksək vəziyyətdədir. Güya ki, mən yalan bildirmişəm ki, maddi tərqib vasitələr çatmır. Halbuki, bütün faktların hamısı bu diskdə yəqin ki, hakim icraata götürərsə, bu diskdə verəcəm. Yəni, özüm çəkdiklərim də var. Yəni, rüşvət faktlarının olmadığını bildirirlər. Ümumiyyətlə, YouTube portalında və yaxud da digər sosial şəbəkələrdə yazsaz ki, Azərbaycan Respublikasında səhiyyəsində rüşvət kifayət qədər qarşımıza videolar çıxacaq. Nədənsə, Oqtay Şirəliyev və Oqtay Şirəliyevin vəkili və yaxud da Oqtay Şirəliyevin özü ümumiyyətlə Azərbaycan dövləti, Azərbaycan səhiyyəsinin hansı vəziyyətdə olduğunu görmürmü? Yəni, bu boyda insanlar mənim çağırışımıza gəliblər. Əlillər var içində, səhiyyənin üstünə qoyduğu adamlar var. Yəni, bunları görmürmü? Bu qədər canlar alınır, bu qədər vəfat edənlər olur. Hal-hazırda xatırladım ki, onu da bildirim ki, mənim anam hal-hazırda reanimasiya şöbəsində yerləşdirib duran axşam 12-dən. 12-dən sonra mən bilmirəm indi, gəlim Oqtay Şirəliyevlə dava aparım, yoxsa anamın bu vəziyyətlə dava aparım, bilmirəm. Bunu anlaya bilmirəm. Görün, üstündən belə deyək ki, 14-15 gün 14-15 gün keçirdi. Biz burada varıq. Təşəkkür edirəm, var olasınız. 14-15 gün keçibdir. Bunlar görün nə qədər abırsızdırlar ki, dünənlərin mənə o boyda xəstəxanada şlan ki var, hava balonuna taxılan, onu mənə dünən aldırdılar, onun videosu da var. Neçə aldınız Temurla? Onun aldıq, 2 manat 40 qəpiyə aldım. Düzdür, bir mahiyyəti bir şey olmasa da, amma məsələ budur ki... Yəni, ehtiyacı var, dəyəsən, yəni 2 manat 40 qəpiyə. Öz anası pis vəziyyətdə olana başqa bir xəstəyə qan alıb verib bu kişi. O, hər bir Azərbaycan oğlunun işi deyil. Tibb Universitetində dünənlərin mən 10 manata retkən almışam. 10-ca manat məndən pul tələb edirlər, verməmişəm. Yoxum, oradan verirəm. İndi bildirim ki, gələ də buradan bildirəm, bütün zərər çəkmişlərin, Səhiyyə Nazirliyi tərəfindən zərər çəkmişlərin hamısını, indi bilməyəm, anamın vəziyyəti nə olacaq, yəqin ki, mən ümumiyyətlə mətbuatda bildirəcəm. Ümumiyyətlə, birinci gün, təşəkkür edirəm, var olasın, bir dəqiqə. Onu göstərərik. Birinci gün saat 11-də Azərbaycan səhiyyəsindən əziyyət çəkən bütün vətəndaşları şahid qismində, bax bu məhkəmə, Nəsimi rayon məhkəməsinin önünə dəvət edirəm. Çox güman ki, ümid edirəm ki, Babək Pənahov bu iddianı əsasız sayaraq qəbul etməyəcək icraata, mən də öz anamın işlərimlə məşğul olacam və belə deyək, mən əvvəldən də demişdim ki, Azərbaycan səhiyyəsinə güvənmirəm, indi də deyirəm Azərbaycan səhiyyəsinə güvənmirəm və bunun üçün dünyada yaşayan Azərbaycanın, belə deyək, insaflı, belə deyək, qeyrətli olanlara səslənirəm. Mənim adam hal-hazırda reanimasiyadadır, mən Azərbaycan səhiyyəsinə güvənmirəm, əgər Azərbaycan səhiyyəsi bu günlərin mənim iddia elədiyim bütün faktlara görə, yəni bu qədər əlimdə fakt var, bütün faktlara görə məni məhkəməyə verirsə, çox güman ki, yaxın günlərdə mənim anamı öldürəcəklər. Mən bunu dəqiqliklə deyə bilərəm ki, mənim anamı Azərbaycan səhiyyəsi öldürəcək və artıq öldürmək üzrədir, reanimasiyadadır. Çox xahiş edirəm ki, mənim anama kömək eləyin, müalicəsini xaricdə almağına köməklik göstərsinlər. Yəni, bir dənə sual verəcəm. Ümumiyyətlə, məhkəmədə, yəni, hakimin kənar qarşı... Mənə qarşı münasibətləri tam olaraq...
Bir şeydən əziyyət çəkən insanlar biraz aqressiv olurlar. Yəni bunlar əziliblər, bunlar zaman-zaman haqları pozulub. Bunlar zaman-zaman Azərbaycan səhiyyəsində ümitsizlik əmələ gəliblər. Ona görə də bu aqressiya var idi insanlarda, təbii ki olmalı idi də. Bunlar yalan demirdi ki, bəlkə də deyirdi ki, niyə görə bizə deyirsən ki, çıxır çölə. Qapalı deyir ki, açıq məhkəmədir. Açıq məhkəmədirsə insanlar burada olmalıdır. Hər şeyi görməlidir. Vəkil orada vəsadət verir ki, həkimlər gələcək deyir. Yəni mənim üzümə durmağa kifayət, onu da bildirim ki, mənim üzümə durmaq üçün kifayət qədər həkimlər gələcək. Yəni yalandan da. Faktor həkimlərə mənim anam, anamı, bacım və mən rüşvət vermişəm. O həkimlər gətirib mənim üzümə durduracaqlar. Görün, bu paradoksal, yəni bu bilirsiniz nədir? Gülüş komediyadır. Bu komediyadır. 4000 manat gedibdir bizdən pul. Və o həkimləri gətirir mənim üzümə durur. Deyir ki, buna görə deyir, məhkəməni qapalı keçirdək. Vəkil vəsadət verir. Qardaş, niyə qapalı keçirsən? Sən ictimai xidmət göstərən şeysən. Mənim əgər bir yerimdə bir qeyb bir şeyim yoxsa, mən nəyə görə onu gizlətməliyəm ki? Açıb qoyaram ortaya ki, təbii mənim hansısa bir yerdə eybim var. Məsələn, varsa gizlədərəm. Yoxsa nəyə görə? Sənin eybin yoxsa, sənin həkimlərin eybi yoxsa, sənin həkimlərin biabr olmayacaq. Sənin həkimlərin bax bu bax bu belə deyək Azərbaycan səhiyyəsindən burada da kifayət qədər sübutlar var. Vətəndaşların haqlarını bax bu vətəndaşları. Bu vətəndaşları çəkin. Ondan mı qorxurlar ki? Ondan mı qorxurlar ki bu insanlarla üz-üzə gələcəklər? Ondan mı qorxurlar? Oktay Şirəliyev mən dəvət edirəm, gəl deyirəm. Cəsarətin varsa Oktay Şirəliyev. Vəkilini yox, özün gəl. Özün gəl, çıx mənim qarşıma, mən sənə sübut edirəm ki, mən deyirəm. Xahiş edirəm ki, məndən çox əziyyət çəkənləri danışdırın. Siz haradan gəlin, özünüzü təqdim edin. Mən Bakı şəhərlərim var, oranın qadrınızın mutluluk şəhərlərində kirayə yaşayıram. Mən evladım anadan gəlmə, ürək üzrə epilepsiya xəstəliyinə əziyyət çəkin. Buna müavinət düşür, fikirlik gözləyişinə əsasən. Səhiyyə nazirliyi 7 nömrə poliklinika baş açıb 3 var Lenində xanım. Mən 2-ci qrup hərbi xidmət əlili atadan 25 man pul istəyir. Sən uşağa dərman belə pulsuz. Get müavinət al, düşür. Əgər düşürsə, məndən niyə 1500 istəyir? Mən 130 man müavinət alıram.